Rusya Prezidenti Vladimir Putin'in Petersburg Beynəlxalq İqtisadi Forumundakı çıxışı bir saatlik təxirə alınıb. Kremlin mətbuat katibi Dmitri Peskov səbəb kimi forumun akreditasiya sistemlərinə güclü hacker hücumlarını göstərib. Onun sözlərinə görə Putin'in forumun plenar iclasındakı çıxışı geri vaxtla saat 15'ə keçirilib. Bu vaxta qədər problemlər aradan qaldırılacaq və iclası iştirak etməli olan hər kəs iştirak edə biləcək deyə Kremlin sözçüsü vurğulayıb.